bu gün Ədliyyə Nazirliyinin qarşısına yığılma məqsədiniz nə idi? Əsas məqsəd odur ki, demək, Nazirlər Kabinetinin 51 saylı qərarına görə torpaqların dövlət ehtiyacları üçün alınması haqqında qanunu, demək, Bakı Şəhər İcra Hakimiyyəti və Yasamal rayon İcra Hakimiyyəti bizi torpaqların satın alınması qərarı kimi sırayaraq bizi rəsmən evlərimizdən çıxardırlar. Yəni bu ancaq hələ hazırlıq mərhələsidir. Burada torpaqların satın alınması qərarı yoxdur. Lakin onlar cəmaatın savadsızlığından istifadə edib bizdə bu demək qərarı aldadaraq artıq evləri söküblər və artıq 10 ailə qalmışıq. Yəni onlar bizim mülkiyyət hüquqlarımıza müdaxilə edirlər. Heç bir Yasamal İcra Hakimiyyətinin, Bakı Şəhər İcra Hakimiyyətinin xüsusi mülkiyyətə müdaxilə etməsi, onu sökməsi ixtiyarı yoxdur. Bu hüquqları onlara kim verib? Yəni bütün vətəndaşlara aldadıblar. Həmin 51 saylı qərar yalnız torpaqların alınması üçün hazırlıq mərhələsidir. Onu isə bizə torpaqların satın alınması kimi qanunu don geyindirib vətəndaşların mülkiyyətlərindən məhrum eləyiblər. Və biz tələb edirik qanunu haqlarımızı. Biz tələb edirik ki, demək, cənab nazirə müraciət edirik ki, o Konstitusiya Məhkəməsinə müraciət göndərsin, sorğu göndərsin ki, biz sadə vətəndaşlarıq, biz başa düşə bilmirik bu qanunun açıqlamasını. Onun açıqlamasını versinlər bizə və tələb edirik ki, əgər Cavanşir Yusifovun Maliyyə Xidməti rəisi və Zülfəli İsmailovun redaktəsi ilə yazılmış yeni qanunlar varsa, versinlər, biz həmin o qanunlarla tanış olaq və ondan sonra onların qanunlarla tanış olandan sonra öz demək, qanunu nə hərəkət edəcəyimizi bilək. Bizim Ədliyyə Nazirliyinin qarşısına yığışmaqda bu xalq əsas məqsədimiz odur ki, bizim hüquqlarımız pozulur. Biz Ədliyyə Nazirliyindən, hörmətli prezidentimizdən qanunlarımızın bərpasını gözləyirik. Artıq 2 ildir ki, biz olan mülk, yaşayış mülklərimizdən didərgin salınmışıq, insan zorakılıqlarına məruz qalmışıq. Bizim prezidentimizə şəxsən müraciətimiz ünvanlanmışıq, o da ona gedib çatmayıb. Biz bilirik ki, prezidentimizin bundan xəbəri yoxdur. Yığışmışıq ki, Nazirliyin qabağına öz sözümüzü deyək. Biz bu Azərbaycan Respublikasının vətəndaşlarıyıq. Bizim hüquq azadlıqlarımız pozulur. Nə qədər biz bu zorakılıqlara dözməliyik? Bax, Bakı Şəhər İcra Hakimiyyətinin məsul şəxsi sayılan Zülfü İsmailov adlı bir şəxs. Elə ən axırıncı variantı dünən gəlir üstümüzə traktoruna, bizi qovub şəxsi mülklərimizdən çıxardır. Deyir ki, mən Basində də bu hərəkət dəyərləmişəm, bəli eləyəcəm. Kim verib buna bu səlahiyyəti, başa düşmək olmur. Bizi qaçqın günlərinə salmaq istəyirlər. Bütün Avropa Şurasından tutmuş, qaçqın düşmüş insanları pisləyirlər, lənət deyirlər. O qaçqın insanları qaçqın vəziyyətinə salmış insanları lənət deyirlər. Sən bu Zülfü İsmailov dövlətin adından istifadə edərək bizi şəxsi mülklərimizdən zorakılıq yoluna qaçqın salmaq istəyir. Kim nəxı bu? Kim cəlayət verir buna? Bax, Bakı Şəhər İcra Hakimiyyətinin üzərinə dəfələrlə məktublar göndərmişik, axırıncı korrupsiyaya göndərmişik. Heç bir tədbirlər görülmür, heç bir qanun qüvvə yemilmiş məhkəmə qərarları olmadan üstümüzə gəlirlər. Neynik, buldozerlərinə, ikisi, üçü, biri deyilir, çoxlu sayda. Biz neynik, biz bura müraciət edirik, bizim həqiqi sözümüzü hörmətli prezidentimizə çatdırsınlar. Odur bizim müdafiəçimiz. Biz əminik ki, o bu işlərdən xəbəri yoxdur. Məmur od başını alıb, baş alıb gedir. Nə edəməliyik? Biz hüquqi yardım istəyirik. Ona görə Fikrət Məmmədov cənablarından da tələb edirik. Bir vətəndaş olaraq, konstitusiyamıza əsaslanaraq, dövlətimizin əsas konstitusiyadır. Konstitusiyasına hər bir vətəndaşın tutduğu vəzifə səlahiyyətlərindən əsli olmayaraq hər bir vətəndaş konstitusiyamıza əməl eləməlidir. Biz qaçqın gününə düşməməliyik. Prezidentimizin bundan xəbəri yoxdur. Ümidimiz prezidentədir. Qoy bizim səsimizə səs versin. Biz Azərbaycan vətəndaşlarıyıq. Bizim evimizi heç bir qərar olmadan söküblər. Deməli, Seyid Rüstəmov 28 küçəsində heç bir əllərində qərar olmadan, heç bir xəbərdarlıq etmədən gəldilər, qəfil bizim evimizi sökdülər. Yəni, baş aladma üsulu ilə ki, narahat olmayın, heç nə sökmürük, eləmirik, sadəcə ekskavator keçməlidir. O üzə, yəni yolu keçməlidir. Yəni, qəfil evimizi vurdular, evimizin bir hissəsini, heç bir əllərində qərar olmadan. Yəni, bizim işimiz məhkəmə prosesində olaraq, bütün sənədlərimiz əlimizdə olaraq, yəni, tam bir, yəni, sahə bütün sənədlə uyğun olaraq,
bunlar heç bir əllərində qərar olmadan gəlib bizim evimizi qəfil vurdular. Yəni baş alladma üsulu ilə. Biz gəncləri intihar dərəcəsinə çatdırıblar. Razılığımız olmadan evimizi söküblər, atıblar bizi küçəyə. Bizə yalançı vədlər verirlər, yalandan söhbətlər eləyirlər, heç nə etmirlər. Artıq bir aydan çoxdur, 2 ildir biz bunlarla mübarizə eləyirik. Axırda bunlar gəlib bizim evimizi sökürlər. Gənclər nə təhsillərini davam edir bilir, nə işləyə bilir. Cəmat qalır, cəmat maşında yatır. Biz başa düşmürük. Bu nə deməkdir? Yəni cənab prezident, biz sizdən kömək istəyirik. Leyla xanım, siz itlərə priyut, vısazdayıcı priyut, amma bizləri hakim, bizləri dövlət it yerinə qoymur. Bizi bu həddə çatdırıram, xahiş edirəm, kömək eləyin. Siz özünüz demişsiniz ki, bütün yaramaz məmurlar kim yalançı, nə bəd əməl törədibsə, onlar cəzasını almalıdır. Xahiş edirəm, buna diqqət yetirin. Əzizə, bütün bunlara, istəyir korrupsiyaya, istəyir prokuraturanın